İran Dövlət Radio Televiziya Təşkilatı bəyanat yayaraq Prezident Həsən Ruhaninin müsahibələrinin şərtlərini açıqlayıb. Verilən məlumata görə bəyanatda deyilir ki, Prezidentin Dövlət Televiziyasına müsahibəsindən 3 gün əvvəl ona 3 aparıcı təklif ediləcək. Ruhani bundan sonra yalnız ona təklif ediləcək həmin 3 aparıcıdan birini seçməli və ona müsahibə verməli olacaq. Dövlət Televiziyasının yeni şərti onun rəhbəri İzzətullah Zərqaminin Nəzarət Şurası rəisinə Prezidentdən müsahibə alarkən aparıcı arzuların necə seçilməsi ilə bağlı məktubundan sonra bəlli olub. Dövlət Radio Televiziyasının fəaliyyətinə Nəzarət Şurası bildirib ki, Prezidentdən müsahibə alacaq aparıcıları seçmək həmin qurumun səlahiyyətindədir. Fevralın 5-də İran Prezidenti Həsən Ruhaninin Dövlət Televiziyasında müsahibəsinin canlı yayımına icazə verilməyib. Ölkənin iqtisadi durumu ilə bağlı müsahibə xəbərlərin saat 21 buraxılışından sonra yayımlanmalı imiş. Vətəndaşlar televizor qarşısında ölkə prezidentinin müsahibəsini gözləsələr də, digər verilişlər yayımlanıb, Ruhaninin müsahibəsi saat yarım sonra verilib. Müsahibənin canlı yayımına tədbirlər görülsə də naməlum səbəblərə görə İran Dövlət Radio Televiziyasının qatı mühafizəkarlara və sepaha yaxın olan rəhbəri İzzətullah Zərqami canlı yayıma icazə verməyib və onunla Ruhani arasında mübahisə yaranıb. Ruhani müsahibə aparacaq şəxslərin seçiminə də etiraz bildirərək ondan aparıcı Sonya Pürgaminin müsahibə almasını istəyib. Dövlət Televiziyasının rəhbəri buna da razılıq verməyib.